cənablar, əziz tamaşaçılar, qarşılayın və o bizim artıq studiyamızdadır. Bəli, DJ Kenan Drums. Kenan Hüseynov, birinci istəyirik sizə bir alqışlayaq. Çox xoş gəldiniz. Xoş gəlmisiniz. Sabahınız xeyirli olsun. Səhər tezdən bizi belə bol enerji köklədiniz. Necəsiz? Yaxşıyam, çox sağ olun, xoş gördük. Təşəkkür eləm, dəvət elədiniz. Təşəkkür eləm. Birinci xayiş edirəm, bizi bir məlumatlandırın bu Aylulu haqqında. Aylulunun ən son versiyası idi bu deyəsən. Bəli, bu yeni remixdir, yeni remixdir. Sizin improvizənizdir. Bəli, improvizasiya mənimdir. Bunu təzə eləmişəm və hamı bəyənib. Biz də bəyəndik. Çox bəyəndik. Kenan, biz üçüncü saatimiza elə sizinlə başladıq. Çox gözəl bir ekran işini keyiflə, fərəhlə izlədik. Heydər Əliyev Mərkəzinin təqdim etdiyi Müasir Bakı videolahiyyəsi. Bu barədə düzdür, biz bir neçə gün öncə də efrimizdə, bir müddət əvvəl də danışmışdıq. Və qeyd eləyək ki, bu 8 noyabr Zəfər günü ərəfəsində təqdim olunan həmin layihə bir daha Paytaxt Bakının ecazkar gözəlliyini təqdim etdi izləyicilərə. Mənə maraqlıydı ki, bu təklifi alanda, belə bir xüsusi təklifi alanda nə hisslər keçirdiniz, o layihəyə necə hazırlaşdınız? Çox ecazkar görüntülərdir. Bunu biz yayda çəkmişdik əslində. İyun ayında isti havalarda çəkdik. Qışda da çək, baxanda isinirəm. O hərarət bugün də yaşanır. Bu ideya mənim ideyəmdir. Ümumiyyətlə, bundan üç dəndir dünyada. İlk dəfə David Guetta eləyib Dubayda, New York'da Tiesto eləyib və mən də fikirləşdim ki, niyə ki biz eləniyə? Maşallah, bizim müasir şəhərimiz var. Göydələnlərimiz var, DJ-lərimiz var. DJ, hər şey var, işıqlar var, hər bir şey var, şərait var. Ona görə də fikirləşdim, bunu mütləq eləmək lazımdır və görürsünüz ki, alındı. Süper. Çox gözəl binadır. Buradan təşəkkür eləm İqtisadiyyat Nazirinin. Mənə dəstək oldular, kömək oldular. Oran binasındaydı. İnzibati binasının ən yuxarı hissəsində. Bəli, bəli. İqtisadiyyat Nazirinin binasıdır. Yuxarı damda. Orada belə bir gözəl yer var. Orada biz elədik. Kənan, mən istəyirəm, biz bir neçə il əvvələ qayıdaq. Amma neçə il olduğunu siz bilirsiniz. Çünki mənə maraqlıdır ki, sizin DJ-lik qabiliyyətiniz neçə il bundan əvvəl yaranıb? Necə özünüzdə bunu kəşf elədiniz? 20 il bundan əvvəl. 20 il bundan əvvəl. 37 yaşı var onun üçün. O zaman bu il onun yubileyidir. Yubileyini qeyd edirik. Demək olar ki, bəli, bəli. Çox sağ olun. 2002-də başladım. Necə oldu həvəsinizi kəşf elədiniz özünüzdə? Mən ilk dəfə kluba gəldim. Mən tibdə oxuyurdum. Bu universitetində oxuyurdum və kluba gəldim, dostlarım dəvət elə, gedək kluba. Getdim gecə klubunu, gördüm DJ, işıq, musiki və heyran. Elə kluba birinci dəfə gələndən sənətə gəldi sən? Hə, inanız ki, elə oldu. Yaman gəliş olub. Deyirəm, klubdan ancaq bu qədər xeyir tapmışam oluma. Mən klubda xeyir tapdım. Nə həkim olmalıydınız əslində? Həkim olmalıydım. Nə həkim olmalıydınız? Hansı sahə üzrə? Cərrah. Elə bil ki, siz baxmışsınız, ora fikirləşmişsiniz ki, əsl cərrahi aparılmalıq bir yerdir. Amma siz indi musiqi terapiyası ilə insanlara xeyir verirsiniz də. Cərrah ola bilmədiniz, amma indi də musiqi terapiyası ilə ola bilək ki, insanlara fayda verməkdəsiniz. Bugün, Kənab, Beynəlxalq Texno Musiqi günüdür. Bizim görüşümüzün həm də əsas səbəbi budur. Maraqlıdır ki, texno elektronik musiqi dilim dolaşdı. Bizim ölkəmizdə hansı mərhələdədir? Bizim nailiyyətlərimiz bu sahədə, əskikliklərimiz nələrdir? Maşallah, bizdə elektron musiqi inkişaf edir. Maşallah, DJ-lərimiz çoxdur və bu elektron musiqi ilə işləyən DJ-lərimiz də çoxdur. Və mən hal-hazırda bu klipdə özüm Afro House stilində işləyirəm. Və indi hal-hazırda dəbdədir. O nə stildir ki? Bu Afro House stil, bu ümumiyyətlə House-dir. House, Techno House var, Afro House var, Latino House var. House üstündə çox, belə deyim, istiqamətləridir. Özürsəm, House səsküy yoxsa Ev House? Yox, Ev House deyil. House səsküy House. House musiqidir. Mən də bilirdim. Musiqinin, belə deyim, stildir də, bu növdür, necə deyirlər, bu elektron musiqinin bir növdür, bəli. Və ümumiyyətlə, indi elektron musiqi dəbdədir hal-hazırda və Azərbaycanda inkişaf edir. Maşallah, xaricdən DJ-lər gəlir və burada klublarda görsədirlər, işləyirlər və maşallah, konsertlər olur. Mən istəyirəm biraz öyrənim, məncə sən də gəl. Gəl birlikdə improvizə edəyək. İmprovizə edə bilərsiniz bir şey. Fiti-fiti-fiti-fiti. Onu görmüşək həmsi, görün bu proses necə baş verir. Hamı mənə bu sualı vurur. Fiti-fiti-fiti. Onu niyə? Niyə o ancaq elə asasiyonu? Aha, alındı.
Bu fiti fiti fiti. Siz necə deyirsiniz bu fiti fiti? Bu R&B stildə çox istifadə. Bəli. Ne bileyim DJ-lərdə və musikilər, elektron musikidə növlər var da. Kənan, gəlin siz ortaya. Mən bu tərəfə, həmkarım da bura. Mən burada. Bilirsiniz nə yadıma düşdü? Bəlkə görmüşsünüz Alo Dans mahnısının yaranması. Alo Dans, ha, bəli. İt hürür, bir əlavə olduğunda bir track yaranır. Həqiqətən track belə mi yaranır? Siz fona bir musiqi verin, biz ona müdaxilələr edək. İmprovizələr edək. Deyəsən belə olur. Sizə başa salın, nələrə basmaq lazım? Fon olaraq bir musiqi verəcəksiniz. Aha, indi biz onu bir qədər... Görürsünüz, sizə təşə sənətə yiyələnirik, əziz tamaşaçılarımız. Yeni çörək ağacımız əmələ gəlir. Qurğulara, biz hansı düymələrə tutmaq gəlir? Bir şey deyim. Məndən çox adam soruşur, niyə iki dənə burada belə bir şey var? Aha. Bu furada nə üçündür də? Və nə üçün DJ bunu qoyur, qulağı asır? Deməli, burada, mən sizə belə deyim də, burada bu musiki gedir, bu kanal gedir, işləyir hal-hazırda. Və mən bu kanalı, bu musikini bundan birləşdirməliyəm. Bu sanki akompanimentdir burada. Bu müşayətdir. Bu bura gəlir, bu nauşka gəlir. Nauşka gəlir, bu isə gedir zala. Siz bu tərəfini yoxluyursunuz, məsələn, növbəti verəcəyiniz. Sanki proses sizin beyninizdə hazırlanır bir mətbəx kimi. Buradan artıq hazır vəziyyətdə çıxıb. Bəli, burada görsün yazılıb 124, burada yazılıb 121. Bu 124 olmalıdır ki, bununla birləşsin. Və bunu mən qaldıram, olur 124. 124, 124, bu BPM-dir də. DJ-lər buna BPM deyirlər. Deməli, burada gedə-gedə musiki, mən bunu... BPM-ləri göstədir. BPM-ləri göstədir. Baxın. Burada bası alıram. Bası alıram. Bu, nauş keçdi. Mən burada qulağı asıram. Bunu fırlattım, gətirdim üstünə. Qarına basa bilər. BPM qaçdı, görürsünüz, keçdim başqa mahnıya. Geçdim başqa mahnı. Oca bu, işləmir. Yox. Mən bir şey başa düşdüm ki, elə bu, hər işin mütəxəssisən gözəldir. Bu işi biz sizə havalə edin. Biz gedək. Bu, kəsin işdir. Biz gedək, aparıq üstümüzə hər şey. Deməli, Kənan buradan keç düyməyə bassa, hamımız başladıq biz bura. Knopkaları basmağa. Uşaqlar kimi. İşləyəcəkdir inşallah, hə? Bəli, bəli. Mən bir şey deyim sizə. DJ-in işi meyxanaçının işinə oxşayır. Çünki improvizə üzərində qurulur. Onlar fikirləşirlər, bundan sonra hansı sözü deyim. Və bizdə də elədir. Sizə qafiyyə egin harmoniyalardır da, musiqidəki harmoniyalardır. Bir-birinə necə yaraşdırım bu musiqini hissetmə. Elə eləyim ki, rəqs edən oturmasın, rəqs eləsin. Daimi gəlsin, musiqinə daimi gəlsin. Kənan, illər öncə elə müqayisədə bugün DJ-lərimizin sayı hesabı yoxdur. Çox var. Maraqlıdır ki, ölkəmizdə DJ-lər harada, necə yetişir, onlar öz inkişafını necə, hansı şəkildə, hansı alətlərlə təmin edir? Çoxsu aparat alırlar, DJ aparatı və kiminsə yanında öyrənirlər, bax belə. O kiminsə dediklərdə necə öyrənib yaxşı? Danışırlar da, kimdənsə danışırlar, deyirlər ki, 3 ay mənə öyrədə bilərsə, kiminsə, hansı peşəkar DJ yanında qalırlar, öyrənirlər. O da öyrədir, bax belə. Belə bir kurslar falan yoxdur bizdə? Var idi, çox az idi. İndi də hal-hazırda var, çox az. 1-2 dənə var şəhərdə, bax belə. Kənan, bəs sizin özünüzün belə bir fikriniz varmı ki, gələcəkdə öz məktəbinizi, öz dəsti xəttinizi davam elətdirəsiz? Həlbəttə, hal-hazırda mən elə bilmirəm, ona görə ki, vaxtım yoxdur həqiqətən də. Bu yaxşı səbəbdir, bu yaxşı səbəbdir əslində. Təki, hər zaman belə tələb olunan bir DJ olasınız. Bir də ki, siz biz az əvvəl söhbət eləyəndə dediniz ki, yaxın zamana planlarınız var idi. Yaxın zamanlarda proyektlarım var. Bəli. Proyektlarım var, çox möhtəşəm proyektlərdir və o proyektin davamı gələcək. Bu damın üstündə Contemporary Baku eləmişəm, möhtəşəm. Müasir Bakı videolahiyyəsi. Onun davamı olacaq, gələn ilə inşallah planlaşdırım. Haradasa da avqust ayında.
İnşallah. O harda olacak onu demirəm, o sirdi. Maraqlıdır. İctimai televiziyanda damına çıxılır. Orada nəsə ifa etmək istəsəniz, biz şərait yaratarıq sizin üçün. Burada şərait yaratsın olar. O zaman buyurun, burada şərait yaratmışıqsa, bir improvizasiya da təqdim eləyək. Texnomusiqi günündə tamaşaçıları, musiqi sevərləri musiqisiz buraxmayaq. Etnomusiqidir, etnohaus stilindədir və çox maraqlı bir stildir. Görürsüz, mən canlı remix edirəm, mən canlı sintez edirəm və bunu ilk dəfə Azərbaycanda mən eləmişim. Ona görə də Kənan Drums. Bəli, ona görə Drums. Bildik ki, sizi digər DJ-lərdən əsas fərqləndirən qabiliyyətiniz nədədir? Bir də çox xoşuma gəlir DJ-in həm də emosiyalarının nə isə ifadə etməsi. Musiqi ilə yanaşı öz enerjisini də ötürəndə iş daha gözəl olur. Elədir. Daha cəlb edici olur. Yəni, siz o musiqi ilə yanaşı sanki öz bədən dilinizi də, öz enerjinizi də dinləyiciyə ötürə bilirsiniz. Elədir, elədir. Ümumiyyətlə, DJ gərək quru olmasın. Bəzi DJ-lər dayanırlar belə, sakit-sakit. Heç nə, heç orada baxmırlar. Elə bir kompüter arxasında yazı-yazı. Bəli, bəli, olmaz. DJ gərək hərəkət edir. Kənan, amma mən sizi təbrik edirəm. Sizin musiqiniz nəinki bizim sümüyümüzə düşdü, bizim operatorlarımızın da, bizim yaradıcı heyətimizin də hamı oradan əl eləyir və hər kəs... Rejissor otağında hər kəs ritmlə birlikdə verişi idarə edirdi. Mən əminəm ki, bizi izləyən tamaşaçılarımızın da sümüyünə düşdü və bu düşünürəm ki, ən gözəl səhəri başlama vərdişlərindən biridir. Kənan, zərb aləti əlavə etdiniz. Dediniz ki, bu bir yenilik idi ki, mən bunu etdim. Varmı daha yenə də əlavə etmə planlarınız varmı, belə bir fikirləriniz? Deyəsən, siz yavaş-yavaş bir ansambl yaradırsınız orada. Yox, mən sintezlər eləmişəm. 2014-cü ildə Tarla, mənim dostum var, Azər, buradan salamlar, Tarda ifa eləyir. Onunla sintezlər eləmişəm, albom buraxmışam. Sonra saksafonla da sintez eləmişəm. Yox, özünüz sırf eyni anda idarə eləyə biləcəyiniz. Yalnız bu, bu cembədə Afrika milli alətidir. Və onu birləşdirmişəm, və belə gözəl bir sintez alınıb. 13 ildir barabandan belə sintez edirəm. Və inanız ki, çox xoşbaxtım ki, bu sənətə gəldim. Nəyə görə ki, mən bayramda, belə deyim, hər bir insanın xoş günlərində iştirak edirəm və bu bayram abu havanı yaradıram və hər gün belə tədbirlərdə oluram və çox xoşbaxtım ki, mən bu sənəti seçdim özümə. Heç də peşman deyiləm. Valla, bu üzünüzdən gözünüzdən yalır. Bu vacibdir. Və ürəklə yanaşıram və hər bir tədbirdə olanda özümü, belə deyim, məsuliyyətli çalışıram ki, məsuliyyətli olun və canlı iştirak edin, yola verməyin. Bəzi sənətkər insanlar yola verir, mən isə yola verməyin, mən ürəklə iştirak edirəm. İşini sevən insan olanda o dəqiqə enerjisindən hiss olunur. Biz də bunu öz studiyamızda hiss elədik sizdən. Yaradıcılığınızda, işlərinizdə böyük uğurlar arzuluyuruq. Və arzuluyuruq ki, öz improvizələrinizi, maraqlı ideyalarınızı nəinki Azərbaycan tamaşaçısına, dinləyicisində, bütün dünyaya çatdıra biləsiniz, Kənan. Çalışıram, çalışıram, əlimdə eləyim ki, və öz üstümdə çalışıram, işləyim hər zaman. İnsanın bir düşməni var, o da təmbəllikdir. İnsan təmbəl olanda hər şeyi itirə bilər. Ona görə hər zaman gərək insan öz üstündə işləsin və öz sənətini sevsin. Əsas odur.
Həmişə bax belə sevgi içində qalın. Həmişə belə enerji dolu yaşayın. Kənan təşəkkür edirik. Əziz dostlar, Kənan Hüseynov DJ Kənan bizim qonağımız idi. Vallahi mən biraz səhər üşüyürdüm amma elə istidi mənə. İndi həqiqətən elə istidi bu istiliyi yəqin ki sizə də ötürə bilərik. Çünki bu musiqi sənin sümüyünə düşdü və sümüklərin içində ona görə. Ruhumu da canımı da qızdırdı. Sizə də belə bir hisslər yaşada bilmişiksə nə xoş bizə. Çox sağ olun. Uğurlar əziz dostlar. Əziz tamaşaçılarımız, siz əgər Kənanı Instagramda tapmaq istəsəz DJ Kənan Drums yazacaqsınız. Tapıblar, çoxdan tapıblar. Qoy hər kəs görsün.